Vay, Lalə xanım, salam əleyküm. Nə tərsiz? Salam Ələsgər müəllim, çox sağ olun. Lalə xanım, Əsmər xanım burada işləyəndə mənə söz vermişdi. İşimi də bəyənmişdi. Dedi ki, toy qrafikimiz də sıxdı, Ələsgər müəllim, səni çağıracaq. İndi bilmirəm, toy yoxdur, yoxsa mən yaddan çıxmışam. Ələsgər müəllim, vallahi o işlərə mən baxmıram. Siz ya Çınar müəllimə deyin, ya da burada inzibatçılara müraciət edin. Gedəndə Əsmər xanım sizə heç nə demədi? Sizin barənizdə? Hə. Xeyr, heç nə demədi. O indi harada işləyir? Memorialda. Memorialda. Bəlkə zəng eləyim, özüm onunla danışım. Baxın da. Memorial da Şadlıq Saraydı? Xeyr, klinikadır. Klinikadır? Bəli. Yaxşı, Əsgər müəllim, mən gedim, tələsirəm. Sağ olun, Lalə xanım. Sağ olun. Sağ olun, sağ olun. Ələsgər, sənə bu da azdı, ay Ələsgər. Qaçdın, o saat qoydun ulduzun avucuna, altın vırdın. Alo, Çınar haradasan? İmperiala gəlirsən? Hə, gəl, gəl qardaş, mən də buradayam.